Videoya keçməsindən əvvəl hər kəsdən xahiş edirik videonu paylaşıb fikirlərinizi rəy bölməsində bildirin. Kanalımız Ermeni digyaları tərəfindən dislike edilir. Mariupoldakı Azovstal metallurgiya zavodunda blokadaya alınan Ukrayna dəniz piyadalarının komandiri özünün və əsgərlərinin təslim olmayacağını bəyan edib. O, video müraciətində silahı yerə qoymaqdan imtina etdiyini açıqlayır. 36-cı Dəniz piyada briqadasının komandiri Mayor Sergey Volun qeyd edib ki, onun əskirləri bu məsələləri həll etənə qədər döyüş əməliyyatlarını aparmağa və döyüş tapşırıqlarını yerinə yetirməyə davam edəcəklər. Volun dünya liderlərinə, xüsusən də ABŞ prezidenti Joe Bidenə müraciət edərək, üçüncü ölkələrə təxliyənin həyata keçirilməsinə və Ukrayna silahlı qüvvələri əskirlərinin, həmçinin də Mariupolu tərk edən mülki şəxslərin təhlükəsizliyinin təmin edilməsinə çağırıb. Onun sözlərinə görə çətin vəziyyət yaranıb. Zavodda 500-dən çox yaralı Ukraynalı, yüzlərlə mülki şəxs var, dərman preparatları isə yoxdur. Biz çox ümid edirik ki, prezident Vaiden bizi eşidəcək və vəziyyətin həllinə köməklik göstərəcək. İnanırıq ki, o, həqiqətən də qısa zamanda bu vəziyyətə təsir göstərə biləcək və həllinə nail ola biləcək, nadir insanlardan biridir deyə Volun qeyd edib.